Birinci vitse-prezident Mehriban Əliyeva paraatlet Səid Nəcəfzadəni təbrik edib. Bununla bağlı birinci vitse-prezident sosial şəbəkə hesabında paylaşım edib. Paylaşımda deyilir, stat, paraatlet Səid Nəcəfzadəni Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazanması münasibəti ilə təbrik edirəm. Peşəkarlıq və qətiyyət nümayiş etdirən idmançımız Azərbaycan azərkeşlərinin ümidlərini doğrultdu. Çempionu səmimi qəlbdən təbrik edir, ona yeni nailiyyətlər arzulayıram. Statın sonu.